Bugün səhər saatlarında Gəncədən Türkiyədə dağıdıcı zəlzələdən zərər çəkmiş insanlar üçün növbəti yardım karvanı yola salınıb. Yardımlar Tərtər, Mingəçevir, Cəlilabad, Şirvan, Kürdəmir və Göranboyda toplanıb. Türkiyə ümumilikdə 9 tır yola salınıb. Gəncədəki yardım toplama mərkəzindən bugünə qədər zəlzələ bölgəsinə ümumilikdə 45 tır humanitar yardım göndərilib. Yardımlar şəhər və rayon icra hakimiyyətlərinin və sakinlərinin təşəbbüsü ilə toplanıb.